Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirini hədəf analitik informasiya proqramı davam etdirir. Braziliya, Rusiya, Hindistan, Çin və Cənubi Afrika Respublikası. Əlbəttə, bu ölkələrin vaxtı ilə təsis etdikləri BRICS təşkilatı bugün, daha doğrusu BRICS platforması bugün dünyada sözün əsl mənasında öz ciddi rolunu oynamaqdadır və bir sıra analitiklər hesab edirlər ki, yaxın perspektivdə ümumiyyətlə BRICS-in dünyadakı yeri və rolu artacaqdır. Əlbəttə, bu təşkilatla, daha doğrusu bu platformada ölkəmizin təmsil olunması da vacib, əhəmiyyətə malik xüsusiyyətlərdən biridir və biz bilirik ki, artıq ölkəmiz bu yəni strukturda təmsil olunmaq üçün müraciət də edib, bu barədə açıqlamalar da olub və təbii ki, biz xatırlayırıq bu ilin İyul ayında Astanada Çin Xalq Respublikası ilə ölkəmiz arasında həmin o strateji tərəfdaşlıq haqqında bəyannamə imzalanan zaman Çin Xalq Respublikası ölkəmizin bu struktura üzvlüyünü dəstəkləmişdi. Eyni zamanda Rusiya Prezidenti Vladimir Putinin Azərbaycana bu il baş tutan səfərində də Rusiya tərəfdən də belə bir dəstək ifadə olunub. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin BRICS-in Kazanda keçirilən sammitində iştirakı təbii ki, mühüm əhəmiyyətə malik hadisədir. Nə üçün biz bunu deyirik? Çünki dünyanın 30-dan artıq ölkəsinin rəhbər vəzifəli şəxsləri bu tədbirdə iştirak edirlər və əlbəttə ki, tədbirdə müzakirə olunan məsələlərin özü də beynəlxalq əhəmiyyət kəsb etməkdədir, əziz tamaşaçılar. O məsələlər, yəni biz qeyd edə bilərik, genişlənmə, yəni BRICS-in genişlənməsi ilə bağlıdır. Həmçinin münaqişələrin aradan qaldırılması məsələləri də liderlər tərəfindən müzakirə olunacaq. Bu sammitin iqtisadi tərəfləri də mühüm əhəmiyyət kəsb edir. Analitiklərin fikrincə, xüsusilə də dollarlaşmadan, yəni yan keçilməsi, ikili ticarətlərdə, yəni ticarət əlaqələrində dollardan imtina olunması kimi məsələlər müzakirə obyektinə çevriləcək. Biz də bugünkü proqramımızda əlbəttə ki, BRICS-in bu sammitli haqqında fikir mübadiləsi aparacağıq. Bununla paralel olaraq biz qeyd etməliyik ki, hazırda Azərbaycana qarşı ayrı-ayrı beynəlxalq təşkilatlardakı marginal dairələr tərəfindən təzyiq kampaniyaları həyata keçirilməkdədir. Ən son Avropa Parlamentində də belə bir ikiyüzlü Azərbaycana nifrət ruhunda hansısa müzakirələr aparılıb, əziz tamaşaçılar, bu da təbii ki, bizim diqqətimizdən kənarda qalmayacaq. Həmçinin qanlı terror yenə də o vicdansız sifətini göstərdi. Qardaş ölkəmizdə, Türkiyəmizdə də bugün biz bilirik ki, terror aktı baş verib və 4 şəhidimiz var, 14 yaralı var. Əlbəttə, bugün Prezident İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğana, Prezident Ərdoğana baş sağlığı verib, Xarici İşlər Nazirliyinin də açıqlaması var. Təbii ki, bu mənfur terrorla mübarizədə həm dövlətimiz, həm də millətimiz, Türkiyə dövləti və xalqı ilə birlikdədir. Əziz tamaşaçılar, bütün bu məsələlər yaxın bir saat ərzində bizim müzakirə edəcəyimiz mövzular olacaq. Hikmət Baboğlu, Azərbaycan Parlamentinin deputatı, hoş gəlib proqramımıza, Hikmət müəllim. Çox sağ olun. Təşəkkür edirik. Eldəniz Əmirova da iqtisadçı alimimizə də minnətdarı. Çox sağ olun sizə gəlməsiniz, Eldəniz müəllim. Xüsusilə sizə çoxlu suallarım olacaq. Bu BRICS-in iqtisadi məsələləri bugün çox belə geniş şəkildə ekspertlər tərəfindən, analitiklər tərəfindən müzakirə olunmaqdadır. Sahib Məmmədov Sosial Tədqiqatlar Mərkəzinin icraçı direktorunu da proqramımızda yenidən görmək çox xoşdur. Siz də xoş gəlmişsiniz. Sahib müəllim, siz də əlbəttə ki, suallarımızdan kənarda qalmayacaqsınız. İndidən sizə bunun sözünü verə bilərik. Amma Hikmət Babaoğlu ilə başlayaq. Hikmət müəllim, 30-dan artıq dövlətin təmsilçisi BRICS-in Kazan sammitində iştirak edir. Və mən artıq proqramın girişində müzakirə obyektinə çevriləcək məsələlər haqqında danışdım. Bugünkü dünyada biz bilirik ki, yəni 2000-lərin əvvəlində təxminən yaradılmış, yəni 4 ölkənin 2006-cı ildə, bəli, 2006-cı ildə, yəni Rusiya Federasiyası, Çin Xalq Respublikası, Braziliya və Hindistan. Və Hindistanın, yəni yaratdığı bir strukturdur. Sonradan Cənubi Afrika Respublikası qoşulub, ən sonda bu il 4 ölkədə, yəni üzvlüyə qəbul olundu. İran, Səhrəmsə Birləşmiş Ərəb Əmirlikləri və Misir. Ərəb Respublikası da üzvlüyə qəbul olunub. İstərdim bu sammitin, bax, müzakirə etdiyi məsələlər haqqında
ilk növbədə danışaq, sonra Azərbaycan məsələsinə toxunmayın, çünki ayrıca bir sualım olacaq. Buyurun. Deməli, dünyada yeni alternativ platformaların arayışı zərurəti yaranıbdır. Çünki 2-ci Dünya Müharibəsindən sonra formalaşan və nəhayət 90-cı, ötən əsrin 90-cı illərində tamamilə yeni bir mərhələyə qədəm qoyan təmərküzləşmə, dominantlıq, iqtisadi mərkəzləşmə, siyasi mərkəzləşmə, istehsal və istihlakın mübadiləsi prosesləri artıq elə bir mərhələ gəlib çatıb ki, dünya yenidən yeni axtarışlar dövrünə qədəm qoyubdur. Bunun üçün də Avropa hegemoniyasına qarşı, iqtisadi insarçılıq mövqeyinə qarşı, bugün də davam edən neokolonist Avropa ölkələrinin istismarçı iqtisadiyyatına qarşı tamamilə iqtisadi əsaslarda və iqtisadi fəlsəfəyə söykənən bir təşkilatlanmanın yaranması zərurəti vardır ki, bax, bu da dediyimiz BRICS-dir. Bu bir platformadır. Xüsusi təşkilatı, xüsusi institusional qurumu yoxdur. Yeni iqtisadi platforma olmaqla bərabər həm də çox perspektivli bir iqtisadi platformadır. Nəzərə alsaq ki, BRICS-a üzv olan iqtisadi platformadır. Tamamilə hələlik sırf iqtisadi platformadır. Müzakirə olunan məsələlərin mahiyyətinə vardıqda biz görürük ki, sadəcə yəni iqtisadi məsələlər deyil. Bu nəyə görə belədir? Çünki BRICS-a üzv olan ölkələrin prezidentləri və yaxud hökumət başçıları və yaxud rəsmiləri iki tərəfli münasibətlər kontekstində şübhəsiz ki, siyasi məsələləri müzakirə edəcəklər. Amma BRICS çox təəssüf ki, bu vaxta qədər vahid nizamnaməsi olmayan, hətta ofisi belə olmayan, koordinasiya qrupundan başqa institutlaşmış idarə etmə aparatı olmayan bir platformadır. Yəni ona görə platforma deyirik. Bayaq çox üzr istəyirəm, axı o indi beynəlxalq təşkilat deyil də, amma o G7-dən fərqli olaraq bir qədər hətta strukturlaşıb. Məsələn, G7-də heç o da yoxdur. Üzr istəyirəm, müdaxilə. Mən G7-də müqayisə eləmirəm. Mən tutaq ki, mən deyirəm platforma. Yəni o da platformadır, o da beynəlxalq təşkilat statusunda deyir, bu da o baxımdan. Çox yaxşı dediniz ki, bir platformadır. Yəni platformadır. Ona görə də əlbəttə ki, əgər bu dünyanın bu qədər böyük ölkələrinin liderləri bir araya gəlirlərsə, bunlar şübhəsiz ki, siyasi məsələlərdə müzakirə edəcəklər. Ona görə də yəni BRICS siyasi təşkilat olmasa və olmaq istəməsə belə mütləq onu siyasi platformaya çəkirlər. Nəyə görə, məsələn, bugün Avropa İttifaqından bəyanat yayılır ki, Türkiyənin prezidentinin BRICS platformasında iştirakı onun öz hüququdur, amma nəzərə alsın ki, NATO yayıbdır, nəzərə alsın ki, o bir NATO ölkəsi yox. Avropa Birliyi də belə bir məlumat yaydı ki, iqtisadi maraqlar baxımından Avropa üzvlüyünə, Avropa Birliyinə namizəd ölkələrə xüsusi müraciət edir, yapa belə məsələlər var. Ona görə də, yəni istər-istəməz iqtisadiyyat varsa, orada mütləq siyasət də olacaqdır, amma hələlik bu platforma sırf iqtisadi platforma kimi qiymətləndirilə bilər. Azərbaycan məsələsinə deyirsiniz toxunmayaq, amma onda icazə verin və Azərbaycan məsələsinə toxunmadan iqtisadi perspektivlərin. O barədə ayrıca sualım olacaq, Hikmət müəllim. Düz bir saat, necə deyərlər, birlikdə bu müzakirələr aparacaq. Amma bizim əməkdaşlarımız bu BRICS-lə bağlı gözəl bir sujet hazırlayıblar, analitik mahiyyətli. Gəlin, baxaq, sonra davam edək. Dünyanın siyasi xəritəsində iqtisadi baxımdan güclü olan ölkələrinin bu üstünlükdən təzyiq vasitəsi kimi istifadə etməsi, inkişaf etməkdə olan ölkələrin çıxış yolu tapmasını labüd edirdi. Çünki iqtisadi potensialın reallıqda yüksək inkişafa çevrilməsi yolunda siyasi maneələr bir tərəfli dünya deməkdir. Bir tərəf yüksək inkişaf edib və bu davam edir, digər tərəf isə iqtisadi güclərin qərarları səbəbindən maneələrlə üzləşir. Sanksiya hədələrindən istifadə edilir. Belə olan halda, sürətlə inkişaf edən 5 ölkə – Braziliya, Rusiya, Hindistan, Çin, Cənubi Afrika – 2009-cu ildə BRICS qrupu yaradır. Təşkilatın adı həmin ölkələrin ingilis adlarının ilk hərflərindən götürülür. Hal-hazırda isə 9 üzv var. BRICS ölkələri dünya əhalisinin 41%-nə, ərazisinin 1/3-nə, dünya üdəyiminin isə demək olar ki, 1/4-nə sahibdir. Maliyyə resursları təxminən 25 trilyonu keçir. Böyük əmək bazarı və təbii resurslara sahib olma təşkilatın imkanlarının böyüklüyünə sübutdur. BRICS ölkələrinin G20-nin üzvü olması onların iqtisadi fəallığından xəbər verir. Qurumun fəaliyyətini şaxələndirmək, investisiyaları təşviq etmək, texnoloji imkanları tətbiq etmək üçün Çinin Şanxay şəhərində New Development Bank yaradılıb. Bankın ilkin nizamnamə kapitalı 100 milyard dollardır. Bankın səhmdar ölkələri arasında vəsaitləri eynidir. Bu, BRICS ölkələri arasında münasibətlərin bərabərlik prinsipinə əsasən qurulmasına əsaslanır.
BRICS'in strukturuna gəldikdə isə təşkilata rəhbərlik üzv ölkələr arasında rotasiya qaydasında dəyişir. Bu il rəhbərlik Rusiyadadır. Kazanda 22-24 oktyabr tarixləri arasında sammit keçirilir. 30-dan çox lider Kazanda oktyabr sammitində iştirak edir. Sammitdə ətraf mühit problemləri, yoxsulluğun aradan qaldırılması, sosial inkişaf, maliyyə institutlarının əlaqələndirilməsi və bu kimi siyasi-iqtisadi həyatın bütün aspektləri müzakirə olunur. Paralel olaraq, təşkilatın genişlənməsi də prioritetlər arasındadır. Kazanda keçiriləcək BRICS sammitində BRICS tərəfdaşının yeni statusu adlı hesabat təqdim olunması da gözlənilir. Xüsusi vurğulanmalı məsələ odur ki, BRICS-də dövlətlərin işlərinə qarşılıqlı qarışmamaq prinsipi ümumi faydalı işə gətirib çıxarır. Bu amil BRICS-ə üzv olmaq istəyənlərin sayını artırır. Üzvlük proseduruna gəlincə, müraciət edən ölkə əvvəlcə üzvlüyə maraqlı, sonra perspektivli üzv dövlət statusunu alır. Daha sonra dəvət olunmuş BRICS üzvü dövlət statusuna keçir. Və nəhayət sonuncu, dördüncü mərhələdə BRICS üzvü olan dövlət olur. Təşkilata üzv olmaq qərarı konsensus yolu ilə qəbul edilir. Qurum genişlənərsə, onun adının BRICS Plus ola biləcəyi ehtimal edilir. Azərbaycana gəldikdə isə bu il BRICS-ə daxil olmaq üçün rəsmi müraciət edib. Təşkilata üzvlüyü dövlətimiz üçün Rusiya və Çinlə əməkdaşlığın daha da genişləndirilməsi baxımından geniş imkanlara malik məkan ola bilər. Nəzərə alsaq ki, Azərbaycanın regional layihələrində iştirak edən dövlətlərdən BRICS üzvü olanlar da var, deməli, ölkə üçün böyük imkanlar reallığa çevriləcək. Üstəlik, Azərbaycanın qlobal təşəbbüsləri daha bir nəhəng platforma vasitəsilə dünyaya çatdırılacaq. Bir daha salam, əziz tamaşaçılar. Biz Moskvaya bağlanırıq. Hikmət müəllim, gəlin soruşaq Darya Vasilyevna Qrivtsovadan, Rusiya Siyasi Araşdırmalar İnstitutunun baş direktorunun birinci müavinindən ki, bu yəni platforma daha çox siyasi platformadır, yoxsa iqtisadi platformadır. Darya Vasilyevna, dobrý večer, spasibo, što prisoединились. Здравствуйте. Да, очень рады еще раз вас видеть в нашем эфире. Дарья Васильевна, у нас вот сейчас бурно обсуждается в нашей студии эта платформа BRICS все-таки является экономической платформой больше всего или можно считать ее, значит, и политической? Суалы? Ну, здесь, наверное, совокупность факторов. Здесь, конечно же, хочется, чтобы эта платформа была экономическая, чтобы она приносила пользу каждому члену, каждому государству-партнеру, который состоит в этой организации. Но пока мы не видим конкретных результатов экономической деятельности, пока это только разговоры и проекты. Хотя, да, создан новый банк развития, который возглавила Делма Русов, и сейчас тоже с ней идут активные переговоры, какие проекты следует делать в рамках BRICS. Мы видим, что поднимается тема формирования новой платежной системы, что, конечно, также очень важно для экономик всех стран, стран глобального юга, BRICS, по-моему, да, название? BRICS, BRICS. Да. И также мы видим, что пока каких-то конкретных результатов с экономической точки зрения, да, экономических проектов еще нету, но они как бы подразумеваются в будущем. Да, что говорить с точки зрения политической, то, конечно же, это уже сейчас очевидно, что объединение такое большое, такое, скажем так, представительское, которое сейчас образуется, оно, безусловно, будет иметь свое геополитическое влияние, будет также формировать повестку дня и решать многие вопросы, которые необходимо решить между странами, не входящие в, скажем так, в Евросоюз, не входящие под, находящиеся под гнетом США или под руководством США. И, в общем, это такое объединение, которое сейчас вызывает очень большой интерес во всем мире. Мы видим, Дарья сколько Васильевна, действительно стран стремятся туда попасть, стать членами. И, в общем, это как раз-таки показательно очень для этой организации, для ее политического вектора. Да, Дарья Васильевна, я должен переводить ваши слова на наш родной азербайджанский язык. Дарья Васильевна, тамашачылар, яны рус тилин билмеген тамашачыларыбыз үчүн һәм дә канунубыз да бар, табии ки тәрҗемә булмалыдыр. Яны суал бердик ки, бу платформа
iqtisadi əhəmiyyətə malik iqtisadi platformadır, yoxsa siyasi mənası da var. O qeyd etdi ki, hazırda yəni çox arzulanan olardı ki, iqtisadi nöqteyi nəzərdən nəticəli bir yəni platformaya, birliyə çevrilsin, amma təəssüf ki, yəni real olaraq nəticələr o qədər də yoxdur. Baxmayaraq ki, yəni qərar qəbul olundu ki, vahid bank yaradılsın bu birlik çərçivəsində, həmçinin BRICS adlanan, yəni BRICS körpü adlanan, yəni bu SWIFT-də necə deyərlər, SWIFT-in analoqu olacaq bir yəni köçürmə sistemi, maliyyə əməliyyatlarını beynəlxalq həyata keçirmə sistemi kimi yəni nəzərdə tutulur. Bu istiqamətdə addımlar atılıb, hətta o bankın rəhbəri də təyin olunub. Yəni bu birlik çərçivəsində, platforma çərçivəsində yəni çox ciddi şəkildə perspektivi olan proyektlərin, layihələrin həyata keçirilməsi mümkündür. Eyni zamanda Dariya xanım bildirdi ki, yəni siyasi nöqteyi nəzərdən daha çox bugün BRICS özündən yəni söz etdirə bilib, baxmayaraq ki, təşkilatlanma, yəni təşkilat olaraq yəni formalaşmayıb, amma siyasi baxımdan hazır ki, dünyada xüsusilə də Birləşmiş Ştatların yəni dünyadakı o dominantlıq etmək roluna qarşı da bir növ düşünülmüş platforma, o cür dedi də, platformada hesab oluna bilər. Ona görə də siyasi baxımdan da bu birliyin, yəni BRICS-in əhəmiyyəti böyük olacaq. Təqribən belə tərcümə etdim, yəni peşəkar tərcüməsi olmasam da. Amma əziz tamaşaçılar, yəni Dariya xanımın fikirləri bu cür idi. Dariya Vasilyevna, у меня ещё другой вопрос возникает. Азербайджан тоже желает присоединиться к этому объединению. Хочется узнать ваше мнение, что может дать Азербайджан это объединению и что может дать БРИКС нашу страну, если всё-таки совершится членство нашей республики в БРИКС. Пожалуйста. Да, конечно, это очень радует Россию, что Азербайджан, партнер, друг, союзник России, хочет присоединиться тоже к этому объединению, поскольку наверняка видит перспективу в таком объединении. И, конечно же, совместное участие в различных заседаниях, проектах БРИКС сейчас – это возможность непосредственно напрямую пообщаться с лидерами, представителями других стран, пообщаться на те темы, которые непосредственно волнуют эти страны, а это прежде всего независимые страны, страны с развитой экономикой, страны с развивающейся экономикой. И, конечно же, все участие Азербайджана вместе с этими странами позволит создать, скажем так, более общую такую картину, которая будет непосредственно формироваться всеми участниками заседаний этих стран БРИКС. И, безусловно, влияние лидера Ильхама Алиева, его мудрость, его политика позволит, скажем так, задать в том числе и вектор направления развития этой организации и непосредственно оказать всевозможные влияния на то, как будет работать эта организация в целом, в совокупности с другими странами глобального юга, востока. Ну, а БРИКС, конечно же, даст возможность Азербайджану иметь площадку, на которой Азербайджан может выступать со своими идеями, проектами, может предлагать свои проекты, а может и участвовать в тех проектах, которые будут непосредственно выгодны для Азербайджана, для азербайджанского народа. И, конечно же, в современном мире объединения, они всегда выигрышнее, чем действовать в одиночку. А если это объединение независимых стран, самостоятельных стран, то Азербайджан, конечно же, является такой страной, и я думаю, Азербайджану будет действительно очень интересно и полезно находиться в таком объединении. Да. Спасибо, Дарья Васильевна Гривцова, что вы участвовали в нашей программе. До свидания, удачи вам. Спасибо. Bəli, Dariya Qrivçovanın əziz tamaşaçılar fikirlərini, yəni qısaca diqqətinizə çatdırım. Nə dedi o? Sual ondan ibarət oldu ki, Azərbaycanın bu təşkilata üzvlüyü bizə nə verəcək ölkəmizə və həmçinin də BRICS Azərbaycanın bu üzvlüyündən nə qazanacaq? Rusiyalı politoloq bildirdi ki, əlbəttə cənab prezident İlham Əliyevin simasında Azərbaycan Respublikasının bu birliyə verəcəyi çox böyük töhfələr ola bilər. Çünki İlham Əliyev siyasətdir, müdrik siyasətdir
ve elbette kreatif siyasettir ve bu yanaşmada sözsüz ki artık təşkilatlanma istiqamətində adımlayan BRICS üçün büyük əhəmiyyət kəsb edəcək. Bununla paralel olarak Azərbaycanın imkanları da büyüktür son illerde. Yani dünyada özündən söz etdirib, iqtisadi mənada da, siyasi mənada da, geosiyasi əhəmiyyəti də böyükdür. Bu baxımdan xanım Qrivtsovanın fikirlərində o da var idi ki, Azərbaycan bu təşkilata böyük töhfələr verəcək. Həmçinin də BRICS-də üzvülük Azərbaycan üçün də faydalı olacaq. Nə üçün? Çünki ilk növbədə bu böyük ölkələrin iştirak etdiyi, böyük imkanlara malik dövlətlərin qatıldığı bir platformadır. Ve bu platformada hem siyasi mənada aparılan müzakirələr, həmçinin iqtisadi dividendlerin elde olunması, iqtisadi mənada da ülkelerin kazanç götürmesi ve bu belə bir platformada dünyanın bir növ bu bölgesinde, yani Cənub-Şərq bölgesinde, Asiya qitəsində, ümumiyyətlə, büyük ülkelerin katıldığı bir müzakirə məkanı olduğu için Azerbaycan'ın burada iştirakı hem de siyasi ehemmiyyete malikdir. Eyni zamanda da, yine təkrar edirik, iqtisadi baxımdan da önemli olacağını ifadə etdi Rusiyalı politolog, Rusiya Siyasi Araşdırmalar İnstitutunun baş direktorunun birinci müavini Darya Qrivtsova. Düz tərcüm etdim, Əlidəniz müəllim. Hikmət müəllim, tamamilə doğru təcrüm elədiniz. Eldəniz müəllimə söz verək, yoxsa Azərbaycan məsələsi sizdən soruşaq? Buyurun, buyurun, buyurun. İqtisadçılarımızdan soruşaq. Onda iqtisadi əhəmiyyətin soruşaq, Eldəniz müəllim, sizdən. Amma Azərbaycan məsələsini ayrıca danışacağım. Ayrıca danışacağım. Hikmət müəllimdən soruşacağım. Bax, nəzərə alın, lütfən. Sualımın mahiyyəti nədən ibarətdir? Burada mən əslində proqramı hazırlaşarkən, yəni iqtisadçı olmadığıma görə bir sıra təbii ki, yəni analitik yazılara diqqət etdim bununla bağlı və diqqətimi çox ciddi şəkildə, yəni rəqəmlər cəlb etdi. Dünya iqtisadiyyatının, deməli, yer kürəsi əhalisinin 30% burada. 45 hazırda. Amma bu 30% rəqəmini gördüm, 45 də hazırda artıq. Yəni yeni üzvlərlə yəqin ki, belə olub. Mən onda rəqəmlərə keçmədən, sözü verirəm bizim hörmətli alimimizə, iqtisadçı alimimizə. Buyurun, söz sizdədir. BRICS iqtisadi mənada nə deməkdir? Təşəkkür edirəm. İcazənizlə ilk növbədə bir sual ki var idi. BRICS siyasi təşkilat mı? Yəs, iqtisadi təşkilat. Yəni, Putin tərəfindən 2001-ci ildə təşəbbüsü verildikdən sonra artıq 23 il müddət keçib. İqtisadi baxımdan real bir əməkdaşlığınansa bir forması, layihələr ortada deyil. Amma siyasi baxımdan göründüyü kimi kifayət qədər təşkilatlanma var, sayıları artmışdır. Eyni zamanda Türkiyənin, bugünkü Türkiyə rəhbərinin ora deməli səfəri çərçivəsində Qərb kollektiv Qərbin müəyyən dairələrində verilən ismarıcılar BRICS-in eyni zamanda da bu belə deyək siyasi bir mahiyyət daşıdığını da ortaya qoyur. O ki qaldı bu təşkilatın iqtisadi tərəflərinə təbii olaraq bu təşkilatın hazırda mən hesab edirəm ki, potensialı kifayət qədər böyükdür. O baxımdan ki, burada yer almış ölkələr dünyanın aparıcı ölkələrdir və coğrafi baxımdan da aparıcı mövqeydə yerləşmiş ölkələrdir. İqtisadi təşkilatlanmaq baxımdan problem olsa da, bu ölkələrin hər birinin ayrı-ayrılıqda kifayət qədər böyük ticarət dövriyyəsi və iqtisadiyyatı vardır. Hazırda dünya deməli, ekspertləri tərəfindən, ümumiyyətlə, beyin mərkəzləri tərəfindən ən çox araşdırılan və təhlil olunan məsələ bu təşkilatın bircə valyuta dövriyəyə buraxması və bu valyutanın dolları əvəz edib edə bilməyəcəyi ilə bağlı suallardır və ümumiyyətlə, bunların özləri dollardan xilas ola biləcəklərmi kimi məsələdən biridir, əslində müzakirə olunur. Amma deyirlər ki, yaxın 10 il, 15 il ərzində mümkün deyil. Bilirsiniz, hazırki vəziyyətdə bu suala cavab vermək üçün biz nəzərə alsaq ki, bu ölkələr arasında ticarət dövriyyəsinə və məhsul aldığı zaman xaricə ödədikləri vəsaitin strukturuna baxmış olsaq, çox qəribə bir mənzərə çıxır ortaya. Təsəvvür edin ki, Rusiya 248 milyard dollarlıq, Rusiya 280 milyard dollarlıq vəsait alır. Daha doğrusu, xammal ithal edir bu və ya digər formada.
Və bunun idxal idi. Bəli, idxalı. Yəni Rusiyanın 2022-ci ilin rəqəmləridir. 2023-cü il üzrə rəqəmlər tam açıqlanmasa da, amma 2022 bəlli bir statistikadır. Deməli Rusiyanın idxalının həcmi 2022-ci ildə 280 milyard dollar olmuşdur. Və bu 280 milyard dollarlıq vəsaitin cəmi 42 milyard dolları, bu da təxminən bir hardasa 15%-lik bir rəqəmdir ki, məhz BRICS ölkələrinə aiddir. Yerdə qalan digər böyük bir hissə kənardan idxaldır. Çinin idxalının hesabına artmaqda davam edir. Tamam, indi Çinin, baxın, Çinin, mən son rəqəmlərdə 260 milyard Çinlə ümumi ticarət dövriyyəsi rəqəmini görmüşdüm. Bu nə demək? İxrac. İdxal, ixrac. Mən deyirəm ki, yəni, baxın, bu gün ölkələri dollardan asılı salan əsas faktor budur ki, həm hər bir ölkə kənardan məhsul idxal edərkən, bu məhsulu idxal etmək üçün qarşı tərəfə dollar, sadə dildə deyəcəm, dollar ödəməlidir. Yəni, vəsait dollar ödəməlidir. Təsəvvür edin ki, 2022-ci ilə qədər adicə neft ixracında bir mənalı olaraq 100% şəkildə ödənişlər dollar üzərindən aparılır. Yalnız 2023-cü ildə 20%-ə qədər dollardan kənar ödənişlər olub ki, bu da yenə də qəribin valyutası var, Yaponun pulu var, Çininki var, eyni zamanda Avropa İttifaqının euro var və s. Nəyə qeyd etmək istəyirəm? Yəni, bu ölkələrin idxalda BRICS-ə daxil olmayan ölkələrdən asıllıq səviyyəsi elə bir həddədir ki, bu ölkələr istəsə belə dollardan imtina edə bilməz. Məsələn, Çin 2 trilyon, 2022-ci ildə 2 trilyon dollarlıq məhsul idxal edib. Bu 2 trilyon dolların 1 trilyon 900 milyard hissəsi BRICS-ə dəxli olmayan, bu və ya digər formada tamamilə kənarda qalan ölkələrdən idxal edib. Yəni, Eldəniz müəllim, qısası yəni, desək. Qısası desək. Qısası... Yəni, yəni, siz deyirsiniz, rəqəmlər qorxuncdur əslində. Təbii qorxunc. Amma 22-ci, nə baxımdan qorxuncu? Bu statistika 22-ci ilinkidir. Amma 22-ci ildən sonra prinsipial dəyişiklik var axı. Yox, indi ona, burada ona, milli valyuta alaraq ki, ona görə deyəsə, tam səmimi soruşam. Deyirlər ki, yox, biz dollardan, yəni, perspektivdə imtina etməliyik və alverimizi, belə deyək, milli valyutalar üzərindən aparmalıyıq. Var mı bunun uğurlu perspektivi? Yaxın 20 il ərzində ümumiyyətlə düşünməyə dəyməz, tamam mı? Yəni, əgər bunu hassa bir formada inanmayan sizin tamaşaçılar və yaxud da ki, digər həmkarlarımız olarsa belə, Çinə 2 trilyon dollarlıq vəsait kənara ödəməklə bu dövlət məhsul idxal edəcək. Tamam, bu dövlətdə BRICS-in ortaya qoyduğu bir valyuta ilə 2 trilyon pulu vermiş olsaq, bu BRICS-in valyutasını Çin hansı ölkəyə ödəyərək həmin məhsullarını idxal edəcək? Yəni, hər bir ölkə eyni zamanda öz idxalını reallaşdırmaqdan ötürü bir mənalı şəkildə dollardan kifayət qədər asılıdır. Bu, BRICS-in iqtisadi yöndə mən düşünürəm ki, mənfi tərəfidir. Amma, Elnar müəllim, kifayət qədər müsbət dinamikası da var 23-cü illə bağlı. Çünki artıq 23-cü ildə bu istiqamətdə azalmalar var, yəni asıllıq baxımından. Hətta neftin alışı ilə bağlı olan ödənişlərdə də dolların həcmində bu bir il ərzində 20%-lik dinamika kifayət qədər böyük dinamikadır. 20%-lik bir artım vardır ki, ən azından dollardan imtina etmək istəyirlər. Və bunun nəticəsidir ki, bir neçə müddət öncə Trump öz çıxışlarında demişdir ki, mən seçilərəmsə, dollardan imtina edən ölkələrə idxalla bağlı deməli, xüsusi tariflər müəyyən ediləcəkdir. Başqa sözlə hesab edirəm ki, əgər təşkilatlanma doğru olarsa, koordinasiya və belə deyək, iqtisadi motivlər doğru müəyyən edilərsə, uzun müddət ərzində dollardan bu ölkələr imtina edə bilər, amma hazır ki, vəziyyətdə belə bir mövcud şərait düşünürəm ki, yoxdur. Bəli. İndi proseslər daha sürətlə gedir. Bəlkə biz, də 20 il çox uzun oldu. Sahib mənim, biz gəlin Kazana bağlanaq. Bizim əməkdaşımız Vüsal Mətləb ən son məlumatları bizim üçün açıqlasın. Buyurun Vüsal, sözü sizə verirəm Vüsal müəllim. Orada nə baş verir, hansı proseslər gedir, söz sizdədir. Axşamınız xeyir, bəli, günə yekun vurmalı olsaq, bugün Kazanda, Tatarstan paytaxtında BRICS samiti çərçivəsində, daha doğrusu ərəfəsində müzakirələrin davam etdiyini deyə bilərik və eyni zamanda indi dayandığımız məkanda Azərbaycan Prezidenti İlham Əliyevin bir sıra iki tərəfli görüşlər keçirdiyini xüsusilə vurğulamalıyıq.
Azərbaycan lideri günün birinci yarısında Tatarstan Respublikasının sədri ilə, daha sonra isə Laos prezidenti və Bosniya və Hersegovinanın Serbska Respublikasının prezidenti ilə görüşdü. Eyni zamanda Srebrenica Bankının rəhbəri və Yeni İnkişaf Bankının rəhbəri ilə görüşlər keçirdi. Bu görüşlərdə ümumiyyətlə Azərbaycanın xarici siyasət prioritetləri önə çıxırdı. Bunlar həm investisiya qoyuluşları, həm infrastrukturun təkmilləşdirilməsi ilə bağlı müzakirələr idi. Təbii ki, Azərbaycan üçün rəqəmsallaşma, yeni innovasiyaların tətbiqi prioritetdir və bu görüşlərdə də əsas müzakirə predmeti siyasi dialoqun müxtəlif sahələrdə iqtisadi əməkdaşlığın dərinləşdirilməsi ilə paralel həm də bu istiqamətlər idi. Biz 2 gün ərzində dünən, bugün və sabah olmaqla Kazanda işləməyə davam edəcəyik. Məlum olduğu kimi Kazan mühüm beynəlxalq tədbirə, BRICS zirvə görüşünə, eyni zamanda BRICS Plus Outreach formatında görüşə sahibliyi eləyir. Bu Outreach anlayışı ümumiyyətlə BRICS-in genişlənməsi ilə bağlıdır. Xüsusilə o məqamı fərqləndirə bilərik ki, artıq 30-dan artıq ölkə bu 9 ölkənin sırasına qoşulmağa, BRICS-ə qoşulmaqla bağlı müraciət eləyib və 2024-cü ildə artıq 5 ölkə qoşulub və daha doğrusu 4 ölkə qoşulub və 5 ölkənin sayı hazırda BRICS çərçivəsində 9 ölkəyə çatıb. Azərbaycan da müraciətçilər arasında da Azərbaycanın əhəmiyyətini təbii ki, BRICS çərçivəsində yüksək qiymətləndirirlər. Təkcə bir faktı xatırlatmaq yetər ki, Azərbaycan bu təşkilatın əsas lokomotivi olan Rusiya və Çinin strateji tərəfdaşıdır və bir sıra digər ölkələrlə də sıx həm iqtisadi sahədə, həm də siyasi dialoq baxımından münasibətlərə malikdir. Yeni İnkişaf Bankının rəhbəri ilə keçirilən görüşü xüsusilə fərqləndirərək qeyd etməliyik ki, bu bank, ekspertlər tərəfindən 2014-cü ildə yaradılmış bu bank, xüsusilə Avropa İttifaqının və Amerika Birləşmiş Ştatlarının təsiri altında olan Dünya Bankı və Yeni İnkişaf Bankı ilə alternativ təşkil edir. Təbii ki, milli valyutalarla ticarət mübadiləsinin həyata keçirilməsi bu ölkələr üçün prioritetdir. Eyni zamanda yeni bir valyuta sisteminin qurulması prioritetdir. Çünki məsələ burasındadır ki, 1944-cü ildə Qərb ölkələrinin təşəbbüsü ilə Bretton Woods adında yaradılmış sistem dolların dominantlığını təmin edir ticarət dövriyyəsində, beynəlxalq ticarət dövriyyəsində və təbii ki, bu BRICS üzvü olan ölkələrin hazırki maraqları ilə uzlaşmır. Odur ki, bu valyutanın formalaşdırılması prioritetdir. Baxmayaraq ki, summit ərəfəsində Rusiya prezidenti Vladimir Putin bu valyutanın formalaşdırılması üçün müəyyən vaxtın tələb olunduğunu qeyd etmişdi. Yeri gəlmişkən o faktı da xatırlada bilərik ki, elə Avronun özünün, Avropa İttifaqının istifadə etdiyi maliyyə sisteminin özünün oturuşması üçün Avropada təxminən 40-50 ilə qədər vaxt tələb olunurdu və ekspertlər hesab eləyir ki, indi BRICS çərçivəsində belə bir valyuta sisteminin yaradılması da xeyli vaxt tələb eləyə bilər və 2050-ci ilə qədər proqnozlaşdırılır ki, belə bir valyuta sistemi yaradıla bilər. Bir sözlə, dünya nizamını dəyişə biləcək, hətta bu mübaliğəli səslənməməlidir. Dünya nizamını, iqtisadi nizamını dəyişə biləcək. Kazanda müzakirələr davam edir və sabah da davam edəcək və biz sabahki buraxılışlarımızda daha detallı məlumatları sizinlə bölüşməyə çalışacağıq. Təşəkkür edirəm, Vüsal Mətləb. Ən son məlumatları çatdırdınız bizə və sahib mənim biz görürük ki, bu artıq bu platforma çərçivəsində Azərbaycana necə qucaq açılıb, faktiki olaraq yəni Azərbaycan prezidenti cənab İlham Əliyevi elə hava limanındaca necə qarşılandığını biz gördük və bundan hətta bundan öncə də mən proqramın girişində qeyd etdim. Yəni Çin Xalq Respublikası ilə bu ilin iyul ayında Astanada ki, bu strateji tərəfdaşlıq haqqında bəyannamə imzalamışdıq. Orada da Çin öz dəstəyini ifadə etmişdi üzvlüyümüz məsələsində. O cümlədən də Rusiya prezidenti cənab Vladimir Putinin Bakıya ən son avqustda olan səfərində də Rusiya tərəfindən də belə bir dəstək ifadə olunub. Yəni, bu deməkdir ki, artıq Azərbaycana təşkilatda üzv olmaq üçün, daha doğrusu bu birliyə üzv olmaq üçün yaşıl işığı yandırılıb. Darya xanıma verdiyim sualı sizə də vermək istəyirəm. Bu quruma, bu birliyə üzvlük bizim məmləkətimizə nə qazandıracaq?
Bilirsiniz, evvela bu platforma deyək, çünkü hala beynəlxalq təşkilat deyil. Və, ama yenə də mən qeyd etmək istəyirəm, xüsusi olaraq ki, baxmayaraq nisbətən... Organizasiya dedi hətta. Deyilir, istifadə olunur. Biz qoşulmama hərəkatına da təşkilat deyirdik, bəzən G7-ə də təşkilat deyirik və s. Burada təşkilatı elementlər var, əlbəttə. Ama ki, bu daha sürətlə strukturlaşır. Və müəyyən strukturların yaranması gələcəkdə onun təşkilata çevrilməsinə gətirib çıxardar, əgər ona üzv olan dövlətlər bunu istəsələr, arzu etsələr. Ola bilər ki, elə bu platforma şəklində daha məqbuldur. Çünki, bilirsiniz nətər, Azərbaycanın da üzv olduğu bir çox təşkilatlar var ki, davamlı olaraq o üzv dövlətlərə qarşı tələblər irəli sürürlər. Və bir çox hallarda da bu dominant dövlətlərin tələb olur, nəinki o təşkilatın. Məsələn, deyək, Avropa İttifaqının özünü götürək, Avropa Şurasını götürək. Bu BRICS-də belə bir məsələ yoxdur. BRICS tam bərabər hüquqlu dövlətlər birliyidir və hüquqi öhdəlik qoymur heç bir dövlətin üzərinə. Sən bunu etməlisən, sən bunu etməlisən, sən bunu etməlisən. Bu bir məsələnin birinci tərəfi, siyasi tərəfi. İkinci iqtisadi tərəfi, burada qismən danışıldı. Əlbəttə ki, Azərbaycan həm siyasi baxımdan, həm iqtisadi baxımdan şaxələndirilmiş siyasət həyata keçirir. İqtisadi siyasəti də diversifikasiya olunub, diplomatiyası da və s. Yəni bizim belə deyə, bəzi dövlətlərdən fərqli olaraq bir istiqamətə bir 10 il gedib, sonra orada dayanıb geri qayıtmırıq. Bizim əvvəlcədən aparılan siyasət odur ki, bütün dövlətlərlə bərabər bir-birinə qarşılıqlı hörmət, bir-birinin daxili işlərinə qarışmamaq şərti ilə əməkdaşlıq etmək. Və bu baxımdan BRICS bizim üçün əlverişli platformadır. Və Azərbaycan özü BRICS üçün, əlbəttə, Azərbaycanın geostrateji mövqeyi, eyni zamanda onunla bərabər indi Türkiyədə bu BRICS-ə gəlir və Türkiyə ilə qonşuluğu və nəqliyyat dəhlizi məsələsi, yəni bu deyək, qlobal cənubun qərblə əlaqələrində mühüm bir rol oynaya biləcək bir dövlət təmdə. Nəzərə almalıyıq ki, bu günlərim ənənəvi nəqliyyat dəhlizlərinin hamısında konflikt ocaqları var. Hamısında demək olar ki. Məsələn, əsas o okyan üzərindən olan, Babil-Məndəb boğazından olan, Süveyş kanalından olan və digər o nəqliyyat dəhlizlərinin hamısında konfliktlər var. Yaxın şərqin özündən olan. Ona görə də Azərbaycan bu baxımdan sabit bir dövlət. Konfliktlərdən kənar da olsa biz axı həm də iqtisadi baxımdan səmərəli bir yəni koridor təklif edirik. Elə deyil mi? Əlbəttə, yəni iqtisadi baxımdan Misal üçün, yüklər əgər şimal istiqamətindən bir aya yaxın gedirsə, bizdən bu ən azı yarı bayarı inəcək. Təxminən yarı bayarı deyildi, amma sonra təxminən bir 80%, 75% ətrafında bir... Çünki bizə bir dənə mani olan dəniz yolunun olmasıdır. Çünki yarı bayarı əvvəlki dönəmdə həmin açıqlama veriləndə dəhlizin üstünlükləri ilə bağlı qatarlar gömrükdən, yəni digər yer dəyişmələrdən, digər inzibati prosedurlardan keçmədən birbaşa ötürüldüyü zaman. Amma təbii ki, burada sərhədlərdə müəyyən proseslər keçir. Amma məncə o da zaman məsələsidir. Çünki biz bilirik ki, hazır ki, yəni dünyada bu proseslərin özü də avtomatik tənzimlənir. Demək olar ki. Bizim özümüzdə də Dövlət Gömrük Komitəsi tərəfindən artıq bu istəyir. Amma bizdən başqa ülkələr də var da, onu nəzər alsaq. Təbii ki, biz bir xatırlayırıq da, Eldəniz müəllim. Yəni, hətta, yəni, belə deyək ki, Bakı-Tiblisi-Qars layihəsi ilə bağlı bu ölkələr toplaşırdılar, danışırdılar ki, necə tariflər də uyğunlaşdıraq. Xatırlayıq da bir məsələləri. Məncə, analoji tətbiq oluna bilər. Buyurun. Üzr istəyirəm. Eyni zamanda bunun bir siyasi əhəmiyyəti var. Bilirsiniz, bu qərb dövlətlərinin dominantlıq etdiyi bu təşkilatlar, qurumlar, platformalardan bir qədər orada da qalmaq şərti ilə, əməkdaşlıq mümkün olduğu şərtdə, əməkdaşlığı davam etdirmək şərti ilə alternativ ola biləcək və yaxud da heç alternativ olmayacaq. Yaranan digər platformalarda və təşkilatda Azərbaycanın təmsil olunması bizim xeyrimizədir və həm də bizim siyasətimizə uyğun gəlir. O baxımdan BRICS-ə indi görürsünüz qərbdə nə qədər qısqançlıqla yanaşırlar. Baxmayaraq ki, hələ bunun bir iqtisadi məsələləri tamamilə tənzimlənməyib, bir təşkilatı struktura malik deyil, amma çox böyük qısqançlıq var və Türkiyənin xüsusən oraya gəlişinə görən reaksiyalar necə oldu? Deyirlər ki, heç bir alyans, axı sonra da deyirlər ki, bu alyans deyil. Baxı, BRICS heç alyans deyil, təşkilat deyil, amma hələ bu halında belə görün, Türkiyəyə qarşı necə bir baskıya başladılar və bəyanatlar verməyə başladılar. Eyni zamanda Türkiyənin, NATO-nun vacib strateji üzvü olmasını olmasından da vaz keçə bilmirlər və ona da bir qarşıda bir... Mövzunu tədricən dəyişməliyik, amma Hikmət müəllimə də bu sual verməliyəm. Buyurun, yekunlaşdırın.
Vaxtımız təəssüf ki, çox deyil o qədər də, Hikmət müəllim. Azərbaycanın bu birliyə, yəni bu platformaya üzv olması bizə siyasi baxımdan nə qazanclar, dividendlər gətirəcək, iqtisadi tərəflərini artıq danışdılar. Eyni zamanda, Hikmət müəllim, biz yəni, nəyi görürük burada? Misal üçün, Hindistan, Çin Xalq Respublikası, Türkiyə artıq addımlar atır, Misir Ərəb Respublikası. Ya bunlar haqqında danışılan o G7 ölkələri ilə sıx yəni, əməkdaşlığa malikdirlər. Yəni, bunları, misal üçün, Çin Xalq Respublikasının özü Birləşmiş Ştatlarla iqtisadi baxımdan necə əlaqələrə malikdir və yaxud da Avropanın böyük ölkələri ilə. Nə üçün bu sualı verirəm? Sualımın mənası var. Yeni bir dünya düzəni mi formalaşır? Çünki artıq biz necə deyərlər, bütün oyunların sanki yenidən qurulduğunu müşahidə etməkdəyik. Bu təəssürat yaranır da elə deyil mi? Ya, bu açıq aydın görünəndir. Hə, Azərbaycanın bu məsələdə, yəni iştirakı, BRICS-də iştirakı bizim üçün bu mənada hansı faydaları gətirəcək? Çünki xatırlayırsınız, Cənab Prezident nə demişdi? Biz yeni çağırışlar gözlənilir, amma biz istənilən çağırışlara hazırıq. Sizcə bu həmin o istənilən çağırışlardan biri deyil mi artıq? Tamamilə doğrudur. Buyurun. Mən fikrimin əvvəlində də dedim ki, dünyada yeni alternativ nizam formalaşır. Həm hərbi siyasi kontekstdə, həm iqtisadi kontekstdə. Bu mənada BRICS əlbəttə ki, sırf iqtisadi təşkilat kimi qiymətləndirilməz, həm də siyasi təşkilatdır. Bunun üçün siyasət nədir sualının cavabını bilmək lazımdır. Siyasət nədir? Siyasi elm izah edir ki, əgər bir məqsəd müəyyənləşdirirsənsə, o məqsədə çatmaq üçün müəyyən layihə, müəyyən yollar, metod və üsullar fikirləşirsənsə, bu artıq siyasətdir. Azərbaycan öz iqtisadiyyatını inkişaf etdirmək məqsədini qarşısına qoyubdur. Azərbaycan güclü dövlət olmaq formulasını müəyyənləşdirir və bunun üçün addım atır. Bunun üçün də bugün BRICS-də Azərbaycanın maraqları təmin olacaqsa, mütləq qurd olacaqsa, başqa bir yerdə olacaqsa, mütləq qurd olacaqdır. Ona görə də alternativ platformalar daim bizim üçün maraqlı olubdur. Çünki özümüz də yeni dünya nizamı üçün alternativ bir əməkdaşlıq platforması yaradırıq. Həm siyasi, həm iqtisadi, həm hərbi. Hansı platformadır? Türk Dövlətləri Təşkilatı platformasıdır. Baxın, iqtisadi məsələlərini mütləq siyasət çəkir. Çünki iqtisadiyyat və siyasət termini bir-birini tamamlayan komplementar ifadələrdir. Məsələn, biz artıq NATO-nun və Avropa Birliyinin BRICS-dəki bu qazan görüşünə münasibətini bildirdik. İndi gəlin görək, BRICS-in onurğa sütununu təşkil edən 3 dövlətin birgə bəyanatı nə oldu qazana gəlməmişdən qabaq? Braziliyanın, Hindistanın və Cənubi Afrika Respublikasının. Bunlar dedilər ki, biz imkan vermərik ki, BRICS anti-Amerika koalisiyasına çevrilsin. Belə olanda siz nədən danışırsınız? Hansı məqamdan danışırsınız? Yəni, bu necə olacaqdır bəs onda? Yəni, bunun onurğa sütunu bu üç ölkə deyilmi? Bunlar da deyirlər ki, siz onda onlara qarşı necə mübarizə aparacaqsınız? Hindistanı necə məcbur edəcəksiniz? Braziliya necə məcbur edəcəksiniz? Vladimir Putin də dedi ki, biz heç kimə qarşı yaratmıyoruz. Onu da Vladimir Putin dedi. Bax, görürsünüz, ona görə mən dedim ki, bu gələcəyin təşkilatıdır. Yəni, bu gələcəyin təşkilatıdır. İkincisi, məsələ nədən ibarətdir? Amerika Birləşmiş Ştatlarının çoxlu silahları var və onlara çox tətbiq edir. Ona görə bu sualı verdim. Hətta Amerika, yəni, Hikmət müəllim. Bəli. Hətta Amerika Birləşmiş Ştatları öz NATO müttəfiqi olan Türkiyəyə qarşı 1979-cu ildən Fransa ilə bərabər, NATO özü Fransa ilə bərabər müharibə aparır. Bütün müharibələrdə məğlub oldu. 11-ci ildə başlayan, 16-cı ildə Temmuz hadisələrindəki müharibədə də yenidən məğlub oldu bütün silahlarınla. Amma bir silahla qalib gəlir. Türkiyəni görün nə günə qoydu dollarla. Yəni, əgər BRICS-in vahid valutası yaranacaqsa, Amerika Birləşmiş Ştatları o dollar silahlarını daha da gücləndirəcəkdir. Bir operativ məlumat var, jurnalistiz sizdə oxumalı, siz yenə davam edəcəksiniz. Əziz tamaşaçılar, bu dəqiqələrdə Kazanda Rusiya Federasiyasının prezidenti Vladimir Putinin adından 16-cı BRICS sammitinin keçirilməsi münasibəti ilə rəsmi ziyafət verilir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tədbirdə iştirak edir. Dövlətimizin başçısı Kazan Expo Beynəlxalq Sərgi Mərkəzinə gəlib, Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyevi salamlayıb. Əziz tamaşaçılar, biz operativ şəkildə bu məlumatı diqqətinizə çatdırdıq. Buyurun, Hikmət bəy. Çox sağ olun. İndi gələk iqtisadi əməkdaşlığa baxın. Əsas üzvlərdən biri Çindir, doğrudur mu? Çinin BRICS ölkələrinlə ticarət dövriyyəsi Çinin ümumi ticarət dövriyyəsinin 5-7%-dir. Amerika Birləşmiş Ştatlarından qat-qat geridə qalır.
Belə olanda Çin necə dollardan imtina edəcək ki, mənim tutaq ki, ticari dövriyəmin 30%-dən çox Amerika Birləşmiş Ştatlarına da şərti deyirəm. Amma BRİKS ölkələri üzvlərindən mənim ümumi ticarət dövriyəm 5-7%-dir. Mən dollardan imtina edirəm, yeni valyuta növündən istifadə edəcəm. Bu da real görünmür. Ona görə Moskvadan qoşulan o analitik mərkəzin rəhbəri xanım çox doğru dedi. Hələ təşkilatlama mərhələsini keçir. Amma bu bizim üçün nə əsas dediyiniz suala gələk. Hikmət müəllim, vaxtımız azalır bu mövzunu. Bircə cümlə deyim ki, vaxtımız azalırsa, bu cümlə nədən ibarətdir? BRICS-də Çin var, BRICS-də Rusiya var və Azərbaycan, Türkiyə var. Vəssalam, qutardı, getdi. Yəni, bu artıq bizim öz doğma mühitimizdir. Braziliyada nə olacaq, Hindistanda nə olacaq, sabah biz mütləq Hindistandan qarşı-qarşıya gəlməli olacaq Ermənistan məsələsinə görə və s. Bunları qoyaq bir qırağa. Amma bizim maraqlarımız məhz bu üç bucaqdadır. Çin, Rusiya, Azərbaycan, Türkiyə üç bucağında. BRICS-də bizim çox böyük maraqlarımız var. Ona görə Azərbaycanın burada iştirakçılığı həm siyasi baxımdan, həm də iqtisadi baxımdan bizə çox böyük dividendlər qazandıracaqdır. Bəli, Hikmət müəllim. Əslində, yəni biz nə görürük? Biz Avropadan ayrı-ayrı marginal dairələrin ölkəmizə qarşı bu hücumlarını görürük. Xüsusilə COP29 ərəfəsində, yəni ən müxtəlif bəhanələrlə bunu edirlər. Bu gün də Avropa Parlamentində biz o eybəcər mənzərəni gördük. Bununla bağlı, əlbəttə, dövlətimizin münasibəti var. Siz parlamentari olaraq həmkarlarınızdır. Nə deyərdiniz onlara? Əlbəttə ki, ikili standartlara son qoysun, qərəzli mövqəyə son qoysun, ksenofobiyaya son qoysun, separatçılığın, işğalçılığın dəstəklənməsinə son qoysun və Azərbaycanın keçirdiyi bütün mədəni tədbirlər, idman tədbirləri, biz musiqi tədbirləri, xatırlayaq biz Eurovision-dən bəri, İslam həmrəyliyi oyunlarından bəri, Avropa oyunlarından bəri, Azərbaycanda nə vaxt kütləvi mühüm tədbirlər keçirilir, hamısında yalancı bir insan hüquqları epiteti düşürülür, yapışdırılır və Azərbaycana qarşı bir qarayaxma kampaniyası aparılır. İndi də COP ərəfəsində bunlar aktivləşir. Bugünə qədər dünyada 28 dəfə tərəflər konferansı keçirilibdir. 28 COP keçirilibdir. Bugün 29-cu tərəflər konferansı Azərbaycanda keçirilir. Heç bir COP-un konferansının baş tutduğu ölkədə bu şəkildə COP siyasiləşdirilməyibdir. Ona görə də bu, oradakı islamofob dairələrin, Fransanın... Siyasiləşdirilməkdən başqa Hikmət müəllim, bu adam Avropa İttifaqının yəni, təmsilçisi də orada danışıb. Nikolas Şimit. Bəli. Bunlar bu məsuliyyəti başa düşmürlərmi? Yəni, o çıxıb Azərbaycana böhtan atır, şər atır. Misal üçün, mən Mr. Schmidt-ə deyərdim ki, yəni sən əgər öz üzv ölkən olan Fransanın siyasi həbslərini görmürsənsə, yəni Fransanın kolonial siyasətinə münasibət bildirmirsənsə, hansı insan haqlarından, demokratiyadan danışır? Bir neçə gün bundan əvvəl sizin bu auditoriyada, demək, Fransanın neokolonialist siyasətindən əziyyət çəkən ölkənin Afrikalı nümayəndəsi Azərbaycanda tədbirə qatıldığına görə Bakı prosesinin tədbirinə qatıldığına görə həbs olundu Fransada. Siyasi məhbus odur. Mən də deyirəm ki, birinci öz siyasi məhbusunuzu azad edirək, sonra Azərbaycandakı məhbuslardan danışarsın. Yəni, üzr istəyirəm, onlar müdaxilə. Bəli, buyurun. Burada məsələ ondadır ki, həmin o Nikolas Şimit məşğulluq və sosial məsələlər üzrə müvəkkil. O, öz adından yox, Ali Komissar Josef Borrellin adından bəyanatla parlamentdə çıxış edib və orada bir neçə məsələ qoyub. Və məsələlərin biri odur ki, bunu yandırıb tökən nədir? Azərbaycan 76 Avropa Şurası Parlament Asambleyası üzvünə ölkəyə giriş qadağası qoyur və bu, Azərbaycanın suveren hüququdur. Biz iqlim dəyişikliyi tərəfdarı olan heç bir dövlətin dövlət rəhbərliyinə qarşı Azərbaycana gəlmə deməmişik və demərik də. Ermənistan qarşı hamısına dəvət göndərmişik. Amma ayrı-ayrı parlament üzvüdür, əcnəbi vətəndaşlığı olmayan şəxslərin arzu olunmaz şəxs elan etmək bizim müstəsna səlahiyyətimizdir. Və bu, hər dövlətdə öz siyasi var. Onun içərisində dövlət xadimləri də var, diplomatlar da var. Burada bir siz necədir? Mr. Schmidt-ə, yəni, biz bu, belə deyək, bir tövsiyə kimi də deyə bilərik ki, yəni, siz Avropa İttifaqına üzv olan bütün ölkələrin fikirlərini soruşmuşsunuzmu? Yəni, misal üçün, Bolqarıstan, elə deyilmi? Soruşdunuzmu onlardan? Macaristan, soruşdunuzmu bu bəyanatı verərkən? Bu, yalnız Ali Komissarın... Yəni, siz özünüzü... Yox, bu nəyə görə bu sualın mahiyyəti var, sahib mənim. Yəni, bir qrup ölkələr Avropa İttifaqının özündə belə hesab edirlər ki, bunlar üstün demokratiyaya malikdirlər. Yəni, güya belə bir demokratik dəyərlərə malikdirlər, amma neofaşizm tüğyan edir Avropada. Yox, aydın məsələdir. Amma o bəyanatın digər məsələsi də bu COP29 ərəfəsində hesab edir ki, Ermənistanla Azərbaycan arasında bu sülh müqaviləsinin bağlanması üçün çox gözəl məqamdır. Və burada da sətir altı Azərbaycanı günahlandırmaq istəyir ki, güya Ermənistan buna hazırdır.
Amma Azərbaycan buna hazır deyil və bunun da içərisinə bir hələ bu məhbus məsələlərini qatır. Onun da içərisində açıq deyə bilməsə də o Ermənistanın bizim o müharibə cinayətləri törətməkdə təqsirləndirilən şəxslər ki var, barələrində hələ məhkəmənin heç bir şey yoxdur. Onları da bu gözə qatırlar yavaş-yavaş. Onlar terrorçudurlar, şəxslər deyirsiniz. Terror deyir, onlar müharibə cinayətləri. Bə, terrordan terrorçudurlar... daha ağır cinayət törətməkdə təqsirləndirilirlər. Hələ biz indi onları təqsirsizlik prezumpsiyası, hüququ var, ona görə cani və s. adlandırmırıq, amma təqsirləndirirlər və ciddi ithamlar var. Onları götürüb... Necə adlandıra bilmirik ki? Yəni, başa düşürəm, hüquqi tərəflərdən başa düşürük, amma bu adam deyirdi ki, oktyabrın 17-sində Gəncənin bombalama əmrini mən vermişəm. Bunun adı nədir? Terrorçu deyil, nədir? Terror deyir bu. Müharibə cinayəti terrora nisbətən daha orada ağır cinayətdir. Orada terror da var, orada müharibə cinayəti var, orada insanlığa qarşı cinayət var, hər şey var orada. Bax, termin olaraq nə qədər biz belə dəqiq hüquqi termin, nə qədər sadiqdir. Elə lap terrorçunun lap yekəsidir, lap cinayətkarın qanı canıdır, lap bundan sonra hər cinayətkarın... Dünyada ən qəddar cinayət, beynəlxalq cinayətlər kateqoriyasına daxil olan cinayətlər müharibə cinayətləridir. İnsanlıq əleyhinə cinayət, soyqırım və hərbi cinayət. Bunlardır və bunlar da təqsirləndirirlər. O dediyinizin hamısını onlar eliblər bizim millətimizə qarşı. İndi siz deyirsiniz, amma mən vəkiləm də. Mən deyirəm ki, hələ təqsirləndirilən şəxslər təqsirsizlik prezumpsiyası hüququ onlara da şamil olunur. Və söhbət də burada gedir manipulyasiyadan. Güya bu məhbus məsələlərini qatmaqla... Sayın, yekunlaşırıq artıq vaxtını. Bəli, və bu bir bədnam bir bəyanat idi və təəssüf ki, Avropa İttifaqının parlamenti də anti-Azərbaycan bir platformasına çevrilib və bu zaman-zaman qətnamələr qəbul edirlər. Hamısı da erməni pərəst mövqeydəndir. Bəli, yəni operativ məlumat daxil olub, əziz tamaşaçılar. Bu dəqiqələrdə Kazanda Rusiya Federasiyasının prezidenti Vladimir Putinin adından 16-cı BRICS sammitinin keçirilməsi münasibəti ilə rəsmi ziyafət verilir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ziyafətdə iştirak edir və əməkdaşlarımızın operativ şəkildə hazırladıqları sujeti sizə təqdim edirik. Dövlətimizin başçısı tədbirdə iştirak etmək üçün Kazan Expo Beynəlxalq Sərgi Mərkəzinə gəldi. Rusiya Prezidenti Vladimir Putin Azərbaycan Prezidenti İlham Əliyevi salamladı. Bəli, əziz tamaşaçılar, Kazandan operativ sujeti sizə təqdim etdik. Cənab Prezidentin iştirak etdiyi bu mərasimdən hazırladıqları əməkdaşlarımızın. Eldəniz müəllim, yəni, bax, bu özünü belə yüksək demokratik dəyərlərə malik ölkələr hesab edənlər illərdir ki, terrora göz yumurlar. İstər erməni terroruna, hər nə qədər sahib müəllim vəkil olsa da, yəni, günahsızlıq prezumsiyası məsələsini qaldırsa da, amma yəni, onlar terrorçudurlar və müharibə caniləridirlər, sahib müəllim. Bu təkcə Azərbaycanda deyil. Bunlar türkiyafob, islamofob olduqları üçün açıq deyirik. Üzərinə də müsahibələrimdə, Avropada işlədiyim illərdə də bu platformalarda demişik. Bunlar türkiyafob, islamofobdurlar. Bunlar eşitdinizmi bir dəfə də olsun PKK terrorunu pisləsinlər? Duydunuzmu bunlardan? Həmin o Parisin o Yelisey saraylarında o terrorçuları qəbul etmədilərmi hikmət müəllim? Ondan başqa... Türkiyədə bu gün də Allah rəhmət eləsin 4 şəhidimiz var, 14 yaralımız var. Ən son yəni proqrama daxil olarkən bu məlumatları səsləndirdilər. Cənab prezident də cənab Ərdoğana başsağlığı verib, Xarici İşlər Nazirliyimizin də açıqlaması var. Buna belə təbii ki, yəni hansısa sözlərlə güya başsağlığı verəcəklər. Yəni indi gözləyirik, verəcəklər yəqin ki, amma bu terrorun özünün dəstəklənməsində həmin o Avropalar iştirak etməyiblərmi? Həmin o orli terrorunu törədən, o canini, cinayətkarı, terrorçunu bunlar azad edib təkrar Ermənistana göndərmədilərmi? Elə deyil hikmət mənim. Doğrudur. Bunların mahiyyəti budur. Bunlar həmin o terrorizmi dəstəkləmirlərmi Türkiyə ərazisində? İllərdir Türkiyədə niyə terror bitmir? Eldəniz müəllim, indi bunlar durub bizə insanlıq dərsi keçirlər.
Ümumiyyətlə, mən qeyd edərdim ki, bütün hallarda Qərbin son dönemler apardığı, həmin qeyd etdiyiniz siyaset bir mənalı olarak həm Türk dünyasına, eyni zamanda da bunlarla bu veya digər platformada hesablaşmayan tərəflərə şamil edilmişdir. Burada da qeyd edildi, bugün dünyada demək olar ki, əksər dəhlizlər üzərində konfliktlər var və müharibələr gedir. Nəzərə alaq ki, dünyanın ən böyük koridoru məhz Amerika materikindədir. Daha doğrusu Şimali Amerika, Cənubi Amerika materiki birlikdə Amerika qitəsindədir. Amma orada bir güllə belə atılmır. Əvəzində bugün Azərbaycanın, Türkiyənin və Türk Dövlətlər Birliyinin sözün həqiqi mənasında artan nüfuzu və Türkiyənin hazırki məqamda bu təşkilatla yaxından ilgilənməsi deyərdik və səfəri kontekstində bu hadisənin baş verməsi, mən düşünürəm ki, yəqin hörmətli millət vəkilimiz də mənimlə razılaşar ki, müəyyən mənada suallar doğurur. Yəni, nədən məhz bu gün baş verdi? Çünki Türkiyə iqtisadiyyatının, artıq Türkiyə iqtisadiyyatının onurğa sütununa çevrilməkdə olan Türkiyə silah sənayesi bir mənalı olaraq və bu istiqamətdə baş verilən terror hadisəsi, mən hesab edirəm ki, birbaşa Türkiyənin özünə qarşı, eyni zamanda Türk dünyasına qarşı atılmış bir çox iyrənç bir addımdır. Bəli, Hikmət müəllim, sizin də bu barədə fikrinizi artıq 2-3 dəqiqəmiz qalıb yekunlaşdırırıq. Yəqin ki, Türkiyə dövlətinə başsağlığı da vermək istəyərdiniz, yəni mənfur terrorla bağlı. Həmçinin də yenə təkrar edirik, yəni bu terrorun kökünün quruldulmasına bu ölkələr real şəkildə dəstək verə bilərlər. Necə? Açıq deyək də, biz bilirik axı Suriyada o Türkiyə hərbi əməliyyatlar keçirən zaman o blindajları hansı sementlə dikmişdilər, hansı silahlar çıxırdı, nömrələnmiş silahlara qədər bu qərb ölkələrinin verdikləri deyil. Doğrudur. İndi həmin bunlar bizə, əziz tamaşaçılar, ya, həqiqətən çox belə bu qədər də ikiyüzlülük, bu qədər də riyakarlıq olmaz axı, Hikmət müəllim. Bunlar bizə dərs keçmək istəyirlər. Allah şəhidlərimizə rəhmət eləsin, Amin. Qardaş Türkiyənin başı sağ olsun. Həm də bilsin ki, belə terror hadisələrindən Türkiyənin nə məqsədlərinə, nə amallarından çəkində bilməzlər. Məsələn da ki, Türkiyədə antiterror müharibəsi və mübarizəsi, məncə müharibə daha doğru demək daha doğru olur. Çünki 80-ci ildən bu vaxta qədər doğrudan da faktik olaraq terrorla müharibə aparır Türkiyə. Və bu müharibənin tərəflərindən biri də terror təşkilatlarını yaradanlar və onları NATO silahlandıran Türkiyənin NATO müttəfiqləridir. Fransadır, Amerika Birləşmiş Ştatlarıdır, digər ölkələrdir. Siz dediyiniz ki, o tunelləri Suriya ərazisindən Türkiyənin içərilərinə qədər qazan, Fransanın texnikalarıdır, hamısı tunel qazanlar maşınları idi. Beton zavod kimi idi? Fransa şirkətinə aid beton zavodudur. Yer altından tunellər qazıb onun üstünə ötürdülər. Məsələ nədir? Bugün Türkiyə çox güclüdür. Ən son Türkiyənin daxili siyasətində xüsusi çəkisi olan Milliyyətçi Hərəkət Partiyasının sədri zaman-zaman o terror təşkilatını yaradan, onu dəstəkləyən şəxslə bağlı çox fərqli bir mövqədə nümayiş elətdirdi. Yəni, Türkiyə terrora qarşı mübarizədə sonuncu bir mərhələyə qodam qoyduğu bir vaxtda terrorun bitməsini istəməyən adamlar bax, bu şəkildə yeni terror törədirlər, amma mənə elə gəlir ki, artıq Türkiyə elə bir güclü gücə sahib olub ki, onu artıq geri çəkmək və yaxud yolundan saxlamaq mümkün deyil. Bəli. Təşəkkür edirəm Hikmət Babaoğlu, parlamentimizin deputatı, həmçinin Eldəniz Əmirov, bizim iqtisadçı alimimiz və Sahib Məmmədov Sosial Tədqiqatlar Mərkəzinin icraçı direktoru. Çox sağ olun iştirakınıza, maraqlı mülahizələrinizə görə həqiqətən də maraqlı alındı deyə düşünürəm. Əziz tamaşaçılar, əlbəttə ölkəmizin nüfuzu dünyada günü-gündən artır ifadəsi, yəni sadəcə bir cümlə deyil, bu faktdır. Bax, Çin Xalq Respublikası kimi elə bu BRICS-in özündə təmsil olunan dövlət bizi strateji tərəfdaşı hesab etmir təksə. Bununla bağlı sənəd imzalayır. Həmçinin, yəni bu belə deyək, birlik çərçivəsində təmsil olunan ölkələrin hər biri ilə Azərbaycanın çox xoş münasibətləri, sıf yəni iqtisadi, siyasi əlaqələri mövcuddur. Cənab Prezidentin Kazanda keçirdiyi görüşlərdə Azərbaycana göstərilən maraq bu fikri rahatlıqla söyləməyə əsas verir. Bu nə üçün belədir? Ona görə ki, biz bu bölgədə dünya nizamına təsir edəcək bir gücə çevrilmişik. Bu ifadəni qorxmadan biz səsləndirə bilərik. Həm iqtisadi mənada, siyasi mənada, hərbi mənada
eyni zamanda elə bir infrastruktur yaratmışıq ki, iqtisadçımız buradadır. Artıq dünya bundan vaz keçə bilmir. Hətta dünyanın xilası olan bir, belə deyək, Azərbaycan geosiyasi mənada xaba çevrilib. Bu da faktor, əziz tamaşaçılar. Bunu da qiymətləndirirlər, görürlər. Hə, o ki, qaldı Avropa təsisatlarının bizə qarşı tutduqları bu mövqeyə. Heç təəccüblənmirik, çünki bunlar mahiyyətcə belədirlər. Nə üçün bizə qarşı bu qətnamələri, dırnaqarası kağız parçalarını qəbul edirlər? Açıq söylürük, çünki siz bizə nifrət edirsiniz. Nə üçün nifrət edirsiniz? Türk, müsəlman olmağımız səbəbindən. Başqa səbəb var, siz deyin bizə. Çünki hər şey göz qabağındadır. Barbarlıq edən Ermənistan, Azərbaycan ərazilərini işğalla bərabər yer üzündən şəhər və kəndlərimizi silən Ermənistan, məscidlərimizi, abidələrimizi dağıdan Ermənistan, millətimizə nifrəti açıq şəkildə faşizan ruhda bunların liderləri elə sizin Avropa Şuranızdan bəyan edirdilər. İndi siz bizə irad tutursunuz. Terroru belə görmürsünüz. Çünki nəyə görə görmürsünüz? Ona görə ki, o terroru, əgər onun yuvalarını məhv etmək istəsəniz, elə bu gün, bu saat, bu dəqiqə edə bilərsiniz. Amma görünür ki, bu sizə sərf etmir axı. Ona görə də biz nə deyirik? Allah millətimizi, dövlətimizi qorusun, müttəfiqimizi qorusun və Türkiyədə şəhid olan şəhidlərimiz başda olmaqla bütün əziz şəhidlərimizə Allahdan rəhmət diləyərək proqramımızı yekunlaşdırırıq. Sağ olun, gecəniz xeyrə qalsın.